Azərbaycanın xalq artisti Arif Quliyev dünyasını dəyişib. Bu barədə onun yaxınları məlumat yayıb. Xatırladaq ki, xalq artisti koronavirusa yoluxmuşdu. Onun ağciyərinin 90% zədələndiyi üçün bir neçə gün idi ki, süni tənəffüs aparatına qoşulmuşdu. Arif Quliyev 1950-ci il mayın 16-sında Əlbayramlı şəhərində anadan olub. Arif Quliyevin şans, bığ əhvalatı, qaynana, lift əhvalatı, yarımştad, evləri köndələn yar və başqa teletamaşalarda oynadığı rollar tamaşaçıların rəğbətini qazanıb. Bundan başqa aktyor, bəyin oğurlanması, yaramaz, bəxt üzüyü, o dünyadan salam, qəm pəncərəsi, mənim ağ şəhərim, alma olmaya bənzər, ağ cəmi kimi bədii filmlərdə canlandırdığı obrazlarda yadda qalıb. Arif Quliyev 1993-cü ildə xalq artisti fəxradına layiq görülmüşdü. Allah rəhmət eləsin.